Axşamın xeyir. Saatdan xəbərin var? Ha, keçmişdim saat sazlayana, deyir ki, sabah gəl götürərsən saatı. O saatı demirəm. Ha. Saat neçədir? Saat neçədir? Buna bax, bu da xarab oldu. Onu da sabah qoyub götürəndə bunu da bax verərəm bunu. Narahat oldu. Bəs bu vaxtda kimi haradasan? Az, Bayekom adamam, Bayekom. Mən çağırış vaxtıdır, cəmatı xalxın uşaq əskəriyə gedib. Mən olan yolunu yola salmazam, hara gəlirəm evə? Uşaq nə dərdi? Az o nə o uşağındır bir evə, o birisi uşaq. Özdeyim, oyuncaqlarla oynayır. Oyuncaqlarla oynayır, bən köpəyəqlə. Gəl görək. Bu nədir? Ata, bu mənim ordumdur. Ordu? Nə ordusu da bu? Ha, bu mənim süvarilərimdir, o düşmənlər. Aha. Birinci süvari dəstəri onların üstünə göndərirəm. Onların süvari qoşununu məhv edir. Hə. Sən gələcək mayoru sənin, mayoru. Sonra? Bunlar xüsusi təyinatlılardır. Süvarilərdən sonra onları göndərirəm düşmənə zərbələr indirir. Axşamsan da mağa, sən ölsən mağa axşamsan. Sən mənlər də yuxarı olmalısan, sən gələcək polkovnikisən. Bu ağınla sənə qəşək strategiyan var. Sonra? Bunlar mənim tanklarımdır. Onlar da sağ zinahdan gedib, düşmələr dağıcı zərbələr indirir. Bununla da döyüşü uduruq. Biz uduruq? Gəl öp zinahdasın. Köpəy oğlu, buna bak, evdə sən qurumayın. Sən gələcək generalı, sənin generalı. Bunlar nə dəməz uzanıblar yerə bu əskərlər? Kəşfiyyatçılardır bunlar, püskudan yalıblar, hə? Yox, Ayça, bunlardan pul almışam, komsomot eləmişəm, gedirlər evə. Nə? Yemək hazırına gəlməz orda. Cəhnəmə küçük, tez! Dəyə görür. Sən bunların hərəsindən nə qədər almışsan, ha?